çağırış demişkən, Kristofor Voglerin qəhrəmanın səfəri sxeminə əsasən birinci mərhələdə qəhrəmanın adi həyatı yer alır. İkinci mərhələdə isə çağırış aktı özünə yer tutur. Xəyal bəyin Voglerin çağırış məsələsinə toxunması əslində ümumiyyətlə bu təhlili müdrikcəsinə və çox dərindən apardığını görməyim məni çox sevindirdi. Fikirlərim səmimidir. Onun kimi bir kino tənqidçisinin müasir dövrdə olması məni çox sevindirdi. Həqiqətən də qorxu filmidir bu və qorxu filmində yuxu, yatdığımız dünya, paralel reallıq kimi oxuduğumuzda da bu çağırışın məhz yuxudan, məhz o mistik, hələ də nə elmi, nə də metafizik izahlarda tam açılmayan o yuxuda olması düşünürəm ki, Xənnas filmini maraqlı edən tərəflərdən biridir.